İnam beynəlxalq münasibətlərdə ən vacib məqamdır. ABŞ bu inamı, etibarı itirir. Bunu Milli Məclisin 8 oktyabrda keçirilən iclasında Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seydov söyləyib. Biz bu məktubu yazaraq çox vacib addım atmışıq. ABŞ ilə münasibətlərə yenidən baxmaq məsələsini gündəmə gətirmişik. Bu ABŞ-nin birinci cəhdidirmi? Xeyr, ancaq bu dəfə tamamən başqa hadisə baş verdi. Amerika COP29-un keçirilməsi ilə bağlı müsbət rəy vermişdi, dəstəkləmişdi. Amma onlar tədbiri alt-üst etməyə cəhd göstərir, o bildirib. Qeyd edək ki, Səməd Seydov həm də Azərbaycan-Amerika Birləşmiş Ştatları Parlamentlərarası Əlaqələr üzrə İşçi Qrupunun rəhbəridir.